Hal-hazırda olduğum bu məkanı tanıyanlar tanıdı, xatırlamayanlar üçün bildirim ki, dahi Azərbaycan şairi Nizami Gəncəvinin həyat və fəaliyyətini əks etdirən Nizami bədii filmi məhz bu evdə çəkilibdir. Bu ev məhz həmin film üçün inşa edilibdir, xüsusilə Nizami bədii filminin müəyyən sənələrinin çəkilməsi üçün. Bugün isə biz niyə buradayıq? Gəncə şəhərindəyik və Gəncə şəhərində Nizami bədii filminin müəyyən sənələri bu evdə çəkildiyi üçün süjetimizi də buradan başladıq. Mövzumuz nədən ibarətdir? Bədii əsərlər və onlar əsasında çəkilən Azərbaycan filmləri. İnsanlar arasında belə bir fikir hökm sürür ki, hansısa bədii əsəri oxudum, sonra da həmin əsər əsasında çəkilən filmi izlədim, heç bəyənmədim. Yaxud kitab maraqsızdır, amma filmi o qədər təsirli ekranlaşdırıblar ki, əsəri yenidən oxumaq istədim. Bu düşüncələr insanlar arasında geniş yayılıb. Bəli, bugün bədii əsərlər əsasında çəkilən filmlərdən danışırıq. Hansı əsərlərə uğurlu ekran həyatı verilə bilib və ya ekran əsərləri öz bədii variantından niyə geri qalıb? Döyüşlərdə İskəndər olmuşam mən. Hərb üçün doğulmuşam. Dəli Kür romanının Azərbaycan ədəbiyyatındakı yeri artıq çoxdan müəyyənləşib. Amma itiraf etmək lazımdır ki, roman 1969-cu ildə ekranlaşdırılan Eyn adlı filmi xeyli qabaqlayır. Filmdəki bir neçə epizod və müəyyən kadrlar məhz Sovet təbliğatının həm tərənnümçüsü olub, həm də bəzi lazımi kadrlar çıxarılıb. Milli ruha söykənən bir romanın motivləri əsasında çəkilən filmin sonundakı bəzi səhnələri yaradıcı heyət çıxarmaq məcburiyyətində qalıb. Bu amil kolorite mənfi təsir göstərib. Ora bax, dəli müsürman. Yoxsa ürəyindən sibir keçir, hə? Davunuz sağlıq. Al sen! Beni vurursan kudurgan köpeğe! Azərbaycan kino tarixinə qızıl hərflərlə düşən Axırıncı Aşırım filmi kitab variantı olan Qanlı Aşırımı xeyli üstələyir. Kamil Rüstəmbəyovun ekran əsəri olan Axırıncı Aşırım filmi Fərman Kərimzadənin daha çox sovet ideologiyasını özündə əks etdirən quru tarixizmin kifayət qədər olduğu Qarlı Aşırım romanından qat-qat irəlidədir. Filmdəki aktyor oyunu, hətta Arif Məlikovun möhtəşəm bəstəsi filmin romandan daha çox sevilməsinə səbəb olub. Kimi işləyirsiniz? Evin kişisini soruşanlar. Leyli və Məcnun poeması uzun illərdir şah əsərlərdən biri kimi öz çəkisini qoruyub saxlayır. Amma rejissor Lətif Səfərovun 1961-ci ildə çəkdiyi, baş rolda Siri xalq artisti Nodar Şaşıqoğlunun oynadığı film Azərbaycan kino tarixində o qədər də böyük əks-səda doğura bilmədi. Rus dilində lentə alınan və sonradan Azərbaycan dilinə dublyaj olunan Leyli və Məcnun filminin varlığından bu gün də çoxları xəbərdar deyil. Vernyom sən azad. Если из-за меня с тобой приключится беда? Не надо. Помнишь тот день, когда мы увидели друг друга? Səməd Vurğunun Komsomol poeması 7 Oğul İstərəm filmindən geri qalır. Xalq şairinin güclü poetikası poemada əks olunsa da, ideoloji məsələlərin ön plana çəkilməsi, bədiiliyin hadisələrlə uyuşmadığı məqamlar hiss olunur. 7 Oğul İstərəm filmindəki bəzi sətiraltı mənalar, aktyor oyunundakı canlılıq onu Komsomol poemasından irəli apara bilib. Çal aşıq çal, Komsomolun canı it canıymış. Cəqağanın qəbrinə and verirəm səni. Kələntər dayı, ürəyimi nişan al, ağırdır axı! Ramiz Əzizbəylinin kinoda rejissor kimi ilk işi olan Bəxt Üzüyü çəkildiyi dövrdə ən çox baxılan film oldu. Piyesi kino dilinə çox yaxşı uyğunlaşdıran xalq artistinin Bəxt Üzüyü filmi mərhum xalq şairi Vaqif Səmədoğlunun Bəxt Üzüyü piyesindən xeyli irəli gedə bilib. Her yakışın olar ki arvadın lezzeti. Ne deriz? Neşeler boynuna alacak seni. Ele ki dindirdik köhne arvada veteran. Şahmar ilanını çalacak. Sana.
Son illər Azərbaycan ədəbiyyatında əsəyə gələn ən oxunaqlı romanlardan biri olan Dolu və onun motivləri əsasında çəkilən Eyn adlı film də uğur qazana bildi. Məmməd Səfa, Fuad Poladov, Rıza Rızayev və başqalarının uğurlu aktyor oyunu filmə əlavə rəng qatdı. Lakin Aqil Abbasın Dolu romanı Elxan Cəfərovun Eyn adlı filmini qabaqlayır. Romandakı bütün proseslər, faciələrin hamısı Aqil Abbasın gözünün önündə baş verdiyi üçün onun əsərdə əks olunması da təbii alınıb. Filmdə isə azacıq da olsa pafosa meyillilik var. Beləliklə, bəzən əsərlər, bəzən isə filmlər bəyənilmir. Bu proses hər zaman olub, olacaq da.